Deməli mənəm sevmədiyin, bir o qalıb öldürmədiyin, bir dəfə güldürmədiyin, gözü ağlatmamalıydı. Dua et ki benim gibi sessiz ve sakin bir karın var. Başkası olsa 5 dakika katlanmaz sana. Allah'ın cezası. Ama artık susmayacağım. Konuşacağım. Ebediyen konuşacağım. Duyuyor musun beni? Duyuyorum karıcığım. Bağırmana gerek yok. Bir gün Sütçen görür ki firma sahibi firmaya tele qurub. Sütçen gelir bu barədə toyuğa, qoyuna ve inəyə danışır. Onlar isə belə bir cevap verirlər. Tele, bunun bizə heç bir aidiyyatı yoxdur. Bu sənin öz problemindir, deyirlər. Az sonra tələyə ilan düşür. İlan firma sahibinin arvadını sancır. Və xanım üçün toyuq kəsilir, yemək hazırlanır. Və bir az sonra qonaqlar gəlir. Qonaqlar üçün qoyun kəsilir. Və bir müddətdən sonra yas mərasimi üçün İnək kəsilir və bunların hamısını sıçan öz deşiyindən izləyir. Və beləliklə, bir hadisənin əgər bir başa sizə aidiyyatı yoxdursa, bu o demək deyil ki, bu sizə təsir eləməyəcək və sizin başınıza heç vaxt gəlməyəcək. Məni, yüzlərin ayımı səni, qaşların yaymı səni, görüb tamam olamam, bilməm nişətdir məni. Mən bu şeiri sənin harana yazım? Nə qara qaşın var, nə qara gözün, elə bir yer göstər orana yazım. Yəqin ki, haçın sarastına başqa qadınlar da çıxacaq. Mütləq çıxacaq. Ancaq sən mənə inan, heç kəslə bu cür olmayacaq. Ola bilməz ki, hər şey bax beləcə təkrar olsun. Deyirlər, filmdə olduğu kimi rəsimlərimdən bir gülçə düzəltmisən. Hal əhval tutub, sorub keyfimi. Orada yatırsan, orada dincəlirsən. Deyirlər ki, tanışlardan birinin mən. Şu qədərini söyləyəbilirim. Kim nə dərsə desin, nə yaparsa yapsın, vazgeçməyəcəm. Onu bir insan ne kadar sevilebiliyorsa o kadar sevmiştim. Sesi, kokusu, gülüşü o kadar içime işlemişti ki. Çıkmak bilmiyor, ne yaptıysam unutamadım. Kendime diyorum, o mutlu. Bırak mutlu olsun.